amma şəxslər. Med Online az saytı redaksiyasının fəaliyyətini gücləndirmək məqsədi ilə 11 nəfərdən ibarət şura yaradılıb. Şuranın tərkibinə ölkənin tanınmış siyalıları daxildir. Biz redaksiya şurasının bəzi üzvləri ilə görüşdük. Azərbaycan silahlı qüvvələrinin ön cəfədəki uğurları və gələcək iş planları barədə onların fikirlərini öyrəndik. Mən Eyvazov Tariel Həloğlu həkiməm. 1-ci Qarabağ müharibəsi dövründə əvvəldən axıra Qarabağda olmuşam, həkim kimi fəaliyyət göstərmişəm. İndi isə bütün qəlbimləm, ürəyimləm yenə də Qarabağ deyəm, Qarabağda döyüşənlərin yanında deyəm. O qədər bizə sevinçli günlər bəxş eləyir ki, bizim Ali Başkomandan, bizim döyüşən əskərlərimiz, bizim ancaq və ancaq bu saat bizim oturub eş ancaq biz müvəffəqiyyət arzulayırıq bizim əskərlərimizə. Onlar həm 1-ci Qarabağ müharibəsindəki fəsatlara çıxırlar. Həm də indi haqqın, ədalətin yerin almasını, inşallah yerin almasını təmin eləyəcəklər. Bizim ancaq fikrimiz bu Qarabağ müharibəsindədir. Bütün millətimiz yerədədi, şükürlər olsun. Bütün hamımız çalışmalıyıq ki, bu müharibədən qələbə ilə ayrılaq. Hamımız da hazırıq ki, o imkan daxilində deyirlər, imkan daxilindən də çox həm mənəvi, həm fiziki cəhətdən hazırıq ki, Qarabağ müharibəsində yaxından iştirak eləyək. Med online saytın bu günkü bu toplantısında biz bu həmin saytın redaksiya şurası üzvi kimi və o şuranın digər üzvlərindən də adından bildiyirəm ki Qarabağ Azərbaycandır. Uğurlar arzulayıram. Mən Ali ev elmirəm, Medonline saytının redaksiya heyətinin üzvüyəm. Uzun müddət səhiyyət təşkilatı təşkilatı kimi fəaliyyət göstərmişəm. Hazırda mən redaksiya heyətinin üzvü kimi sözümü demək istəyirəm. İxtilaf edəmən mən Azərbaycan xalqına ali baş komandan İlham Əliyev başda olmaqla uğurlar arzulayıram və arz edirəm ki bu hərbi yolunda, çətin hərbi yolunda Azərbaycan xalqı qəlib gəlsin və buna Çox inanıram. İnşallah bu bu olacaq və biz Ali Baş Komandanın nailiyyətlərinə həmişə şad olacağıq. Mən həkim kimi ıı, xalqa müraciət etmək istəyirəm ki, indiki dövrdə müharibə şəraitində, koronavirus ilə pandemiya şəraitində bizim xalqımız çox sayiq olmalıdır. Bu virustan qorunmaq lazımdır, çünki biz hər birimiz hər bir yolunda, hər birimiz bir əskerlik, həm ön cəfədə, həm arxa cəfədə əskerlik və bu koronavirusla mübarizə aparmaq hər birimizin borcudur. Bizdən də nə tələb olunur? Maska taxmaq, sterilliyi qorumaq və s. və bunu hər bir kəsdən xahiş edirəm yerinə yetirsin. Tibbi işçilərinə isə arzu edirəm ki, belə şəraitdə e, can sağlığı arzu edirəm və e, Ali Baş Komandanın rəhbərliyi altında həm e, müharibə şəraitində, həm öndə e, xalqın xidmətində dursunlar. Həmin qərənzayda kifayət med online şurasının üzvüyəm, yeni yaradılmışdır. Mən birinci öz xalqıma bu qələbəsindən əlaqədar olaraq askerlərimizə, zabitlərimizə döyüş bölgəsində göstərdikləri şuraiyətə görə hər birinə təşəkkür edirəm. Azərbaycan Ali Baş Komandanının yanında necə birləşmişiksə də, inşallah ki bu birləşməmiz nəticəsində illərdir işğal olunmuş Azərbaycan torpağını yağa düşmənlərindən zəfərlə, qələbə ilə əldə edəcəyimizə bir hərbiçi, bir əsgər, bir döyüş zabiti ailəsi kimi böyük ümidlə ümid bəstirirəm və buna inanıram. Qələbə bizimlədir. Qara Azərbaycan demək olar ki, tibb sahəsinə öz üzərinə böyük məsuliyyətlər düşüb. Həm koronavirusla əlaqədar olaraq, demək olar ki, psaxiyamız, tibb işçilərimiz bir ordu yaran, yaradıblar özləri üçün. Həm əskərlərimizlə, zabitlərimizlə, həkimlərimizlə fəxr edirəm. Biz həqiqətən də gözəl bir xalqıq. İnşallah Medonline saytı olaraq da bunları biz zaman-zaman hamısını sizə göstərəcəyik, təqdim edəcəyik Allahın izni ilə. Aynna Allah yar qızım. Medonline.az saytının əməkdaşı, Xocalı soyqırımı tanıtma ictimai birliyinin qadınlar şurasının sədri və Xocalı sakini. Mən ilk öncə bu təşkilatın yaranmasında yanımızda olan bütün həkimləri təbrik edirəm və inanıram ki, inşallah bu Medonline.az saytı qarşıda çox yaxşı günlər gözləyir bizləri. Nəinki bizi, hətta həkimləri bu günlərin bu həkimlər həm ön cəfpədə, həm arxa cəfpədə hər bir vətəndaşın yanındadır. İnşallah ki biz bu həkimlərin də uğurlarını daha da yaxşı görəcəyik. Torpaqlarımızın azad olunmağını görüb həqiqətən də sevinməmək əldə deyil. Allah şəhid olan bütün şəhidlərimizə rəhmət eləsin. Onlar bizim üçün hər zaman yaşayırlar. Xocalı bir gecənin içində yerlə yeksan olmuşdu, amma bu günlərimiz 30 ildən sonra O qısası almağa yaxınlaşırıq. Xocalının qısasını hələ də alınmayıb. İnşallah ki, Xocalının qısasını da alacağıq və bu günlər bizim güclü ordumuz var. Bu günlər bütün xalq bizim ordumuzun arxasındadır. Bizim ali baş komandanımızın yanındadır və inşallah ki, cənab prezidentimizin çox gözəl sözü var. Qarabağ Azərbaycandır. Azərbaycanda Qarabağdır. Qarabağda görüşən edik. Mən ehtiyatlı olan polkovlentinat Xudiyev Nazim Rəhmanoğluyum. Azərbaycan ordusunda həkim kimi xidmət etmişəm, hal-hazırda ehtiyatdayam. Ali başkomandanın bir hərbi kimi bütün əmrlərini yerinə yetirməyə bu gün də hazırıq. Mən çox xoşbaxtam ki, bu gün gündə yaşayırıq. Dövlət, millət, xalq birdir və bizim qarşımızda heç bir qüvvə dayanmayacaq. Dayanmayacaq. Allah bizimlədir. Allah dövlətimizi və xalqımızı var eləsin. İnşallah Qarabağ azad olacaq. Rəhmətli Xudu müəllimin bir sözü yadmaz şeir deyir. Araz axır küfrə dəyir, durulur. Dəli könül ay ulduza vurulur. Bu gün sabah Qarabağım qurtulur, dedim. Gözün aydın, nah ay gözün aydın. Yaradmaqda Şamil müəllim çox sağ olsun ki, bunu yaradıbdı. Bizim e, ehtiyata olan həkimlər hal-hazırda yenə iş başındadılar, öz vəzifə xidmət borclarını yerinə yetirirlər. Onlara e, qələbiyyət arzulayıram. Səbr arzulayıram. Onlar bütün odalıq görüb gəliblər. Biz qalib gələcəyik, ona görə ki, birik. Dövlətimiz də, millətimiz də birdir və bunun qarşısında əstəfurullah, arxamızda da Allah dayanıbdı. Başımızın üstündə, arxamızda Allah dayanıbdı. Allah bu məqamı bizə yetirdiyinə görə mən çox-çox Allah'a şükürlər edirəm və eləyəcəyəm də. Şükür Allah'a ki, bu günkü gündə yaşayırıq. Mən yeni yaradılan Net online saytının üzviyə. Şəhər redaksiyası sırası yeni yaradıldı. Mən onlara bütün kollektivə uğurlar arzulayıram. Və indiki zamanda, idi ki dövrdə bütün Azərbaycan əhalisi, 10 milyonlu əhali hamısı səfərvar olub. Hamısı prezidentin arxasında. Mən də daxil olmaqla elan etmişəm ki Daim prezidentimizin arxasında dayıq və işlənilən vaxtı cəfədə e, xidmət etməyə hazıram. Mən həkibəm, həm də şairəm. Əliyev Zakir Hüseyn oğlu, Zakir Ağdamlıyam. Və e, xalqıma, orduma, prezidentimə, dövlətimə, dövlətçiliyimə sadiq adamam və ordumun uğurları ilə olduqca fəxr duyuram, qürur duyuram. İtirilmiş torpaqlarımızın qaytarılması Bizim şərəf işimizdir. Biz bunu bacardıq. 30 il hadisələrindən sonra hörmətli prezidentimiz, ali başkomandanın şəyi nəticəsində güclü dövlətimiz yarandı, güclü ordumuz yarandı, güclü iqtisadiyyatımız yarandı və beynəlxalq miqyasda qazandığımız uğurlar nəticəsində biz axir ki, düşmənin hücumuna əks zərbə ilə cavab verdik və onları yerində oturduq. Və Ee, dediğim o e, cümlelerden bir ikisini de besleyelim. namert düşmenin e, e, cephede karışka tek azir asker. Son galebe yürüşüne sen hazır ol. Hazır asker. Ali başkamandan deyip ne kadar gerek danışıklar gitmesin hader. Ordumuz güclüdür. Düşmeni dider. Qalaba marşına hazır ol asker. Başqa bir deyimdə demişəm ki, dəyişsiz qadın, kişi, başqanandan nazir, əskər. 10 milyonluq əhali uşaqlıqdan böyüyə hamımız əskərik. Hər kəs öz cəfəsində əskərdir. Ordumuzun, qüdrətli ordumuzun qələbəsini eyni zamanda e, fəal həkimlərin, müəllimlərin və başqalarının vüqəddəş e, işlərini canlandıraraq Hər bir kəsə uğurlar arzulayıram. Orduma, xalqıma, prezidentimə qələbə arzulayıram. Çünki bu xalqa, bu millətə, bu ali başqanlara ancaq qələbə yaraşır. Təşəkkür edirəm. Verilişi hazırladılar. Şamilə Şamilqızı, Ayna Sərdarqızı, Arzuman Ağayev